Ukraynada münaqişənin uzanması iqtisadçıların həyəcanlı proqnozları ilə üst-üstə düşür. Avropalı ekspertlər iddia edirlər ki, müharibə uzanacağı təqdirdə iqtisadi fəsadlar COVID-19'dan daha ağır olacaq. Pandemiyanın ilk dövründə əksər mallarda ciddi bahalaşma qeydə alınmayıb. Hətta tələbat azadlığı üçün neft məhsulları ucuzlaşmışdı. İndi vəziyyət əksinədir. Avropalı ekspertlər Ukrayna böhranına görə ilk növbədə neft və qazın qiymətində davamlı artım olacağı qənaətindədirlər. Çünki Rusiya qaz və xam neft ixracına görə dünyada ilk üçlükdə yer alır. Dünyada hasil edilən hər 10 varel neftdən biri bu ölkənin payına düşür. Yaxın aylarda başqa təchizatçıların Rusiyanın yerini doldurması texniki baxımdan mümkün deyil. Dünyada Rusiyadakı istehsalı əvəz edə biləcək heç bir güc yoxdur. Biz hadisələrin gedişatına heç cür nəzarət edə bilmirik. Geosiyasət bazarın ritmini diktə edir. İkinci ən ciddi qiymət artımı dənli bitkilərdə və bitki yağında gözlənilir. Ukrayna və Rusiya birlikdə dünyada ixrac olunan taxılın 29, qarğıdalının 19%-ni verir. Dünya üzrə günə baxan yağı istehsalının 60%-nə bu iki ölkə nəzarət edir. Dünyanın 30-dan çox ölkəsi Rusiya və Ukraynadan ithal edilən taxıl və günə baxan yağından asılıdır. Qiymət artımına görə üçüncü yerdə metallar dayanır. Rusiya böyük mis və alüminium istehsalçısı olduğu üçün sanksiyalar metal bazarına dərhal təsir göstərib. Bir çox metalın qiymətində tarixi rekord qeydə alınıb. London Metal Birjası nikelin bir tonunun qiymətini 100 min dolları keçdiyi üçün onu bir həftəlik dövriyədən çıxarıb. Mis və alüminiumun bahalaşması qida və tikinti sektorunda da bahalaşma ilə nəticələnib. Qida sənayesi alüminiumdan, inşaat isə hər iki metaldan ciddi şəkildə asılıdır. Vüqar Ələsgərov, Vəfa Ağabalayeva, İqtisadiyyat Xəbərləri.